Diksiya Akademiyası uzun illərdir ki, O Söz Elə Deyil layihəsi ilə doğru yazı, düzgün tələffüz qaydalarını öyrədir. Bugün video formatda bu layihəni yenidən sizə təqdim edirik. Beləliklə, doğru bilinən 3 yanlış. Arxa fon deməməliyik. Fon sözü fransız mənşəli sözdür. Azərbaycan dilində əsas zəmin, tor və ya baza mənasına gəlir. Eyni zamanda bir obyektin arxa planı deməkdir. Buna görə də arxa və fon sözləri yanaşı gəlməməlidir. Bunun yerinə ya fon ya da arxa plan deməliyik. Ümumiyyətcə yox, ümumiyyətlə deməliyik. Cər şəkilçisi sifət və ya zərf düzəldən şəkilçidir. Amma ümumiyyət sözü abstrakt isimdir və cər şəkilçisinin bu sözə artırılması semantik mənanı pozur. Çatışmamazlıq yox, çatışmazlıq deyək. Bu sözdə iki inkar şəkilçisi var. Normal olaraq da bir sözdə iki inkar şəkilçisi yer almamalıdır. Eyni zamanda sözün kökünə baxsaq, heç çatışmamaz ifadəsi də yoxdur. Buna görə də çatışmazlıq demək daha məqsədə uyğun sayılır. Dilimizin qaydalarını pozmadan danışın, çünki indi Azərbaycan dili dəbdədir.